Hər vaxtınız xeyir olsun dəyərli izləyicilər. Yeni bir mənzil çəkib təqdim edirik. Xırdalan şəhərində mərkəzdə 3 nömrəli məktəb Masazır dairəsinə tam yaxın məsafədə qanuni 2 otaqdan 3 otağa düzəlmə mənzildir. Görünən əşyalarla bir yerdə satılır. Burada mənzilimizin mətbəxi yerləşir. Mətbəxdən mənzilin eyvanına çıxışı var. Mətbəx mebeli yığılıb, tam hazır vəziyyətdədir. Əşyalar hər biri qiymətə daxil. Ümumi sahəsi mənzilin 74 kvadratdır. Tam yaşayışlı binadır. Qaz, su, işıq daimidir. Burada mənzilimizin böyük yataq otağıdır. Belə bir səliqəli yataq otağı var. Alıb rahatlıqla mənzili 450-500 manat icarəyə də verə bilərsiniz. 3 nömrəli məktəbə piyada 2 dəqiqəlik məsafədə yerləşir bu mənzil. Burada sanitar qovşaqdır. Hazır vəziyyətdə aksesuarları yığılıb. Burada isə mənzilimizin ikinci yataq otağıdır. İsitmə sistemi kombidir, kombi radiator aparat quraşdırılıb. Tam hazır vəziyyətdədir mənzilimiz. Şəxsi təmirdir. Yerləşmə yeri 9 mərtəbəli binanın 5-ci mərtəbəsində yerləşir. Qaz, su, işıq daimi, sürətli lift, geniş həyət, 24 saat mühafizə mövcuddur. Sənəd müqavilədir. Daha ətraflı məlumat üçün telefon nömrələri qeyd olunub. Qiymət açıqlama bölməsində qeyd olunacaq. Bu günlük bu qədər. Çox sağ olun.